Bu şehir Gülşen xanımın adından həyat yoldaşı Şəhid Ağayev tapdığının xatirəsinə əsr olunur. Sevib bir-birimizi ailə qurduq. Qəlbimizdə olan arzuya çatdıq. Yarda qoymazdın sən ki bizləri. Niyə belə vaxtsız getdin ay tapdıq? Anan həsrətinə dözə bilmədi. Qovuşdu səninlə cənnət məkanda. Atanın həyatı viranə qaldı. Şəhid olduğunu bilən zamanda. 22 gün xəbərsiz qalıb. Gecəni gündüzü xəbər gözlədik. Bircə xəbərinə həsrət qalarkən şəhidlik xəbərin gələr bilmədik. Səndən yadigardır uğur balamız. Ətrini aldığım cənnət məkanım. Sənsiz tək təsəllim olsa da amma söylə sənsizliyə necə dayanım. Bacıya baxanda qəlbim qan ağlar. Qardaşından qalan bir məzar daşı hələ də gözləri yollarda qalıb. Gözləyir gələcək şəhid qardaşı. Deyirəm ay tapdıq, kəş yuxu olsun. Ayılım görüm ki yanımdasan sən. Sarılım boynunu öpüm üzündən. Hiss edim ruhumda canımdasan sən. Hiss edim ruhumda canımdasan sən.